Keçək növbəti mövzuya, artıq maddiyyatla bağlı olan bir mövzudur. Qızıldan gedəcək söhbət. Qızıl bazarında yerli zərgərlərimizin məhsulları alınır, yoxsa hazır xaricdən gəlmə, nə bilim, İtalyan, Ərəb qızılı daha çox dəbdədir. Mütəxəssislər bu barədə nə düşünürlər? Bütün bunlar bizim sıradakı sujetimizdə əks olunub. Və əsas sual da belədir ki, sahibkarlar nədən zərgərlik sahəsinə maraq göstərmirlər? Nədən bizim demək, alıcılar yerli məhsullara üstünlük vermirlər? Bax, bu barədə olacaq söhbət. Həm də həm xatırladaq ki, tamaşaçılarımıza vaxtı ilə Bakıda zərgərlik fabrika olub. Xatırlayırsan da, elə mi? Bəli, Azərbaycanda Bakı istehsalımız olub. Bu söhbət fərdi zərgərlikdən getmir. Bəli. İstehsal sahəsi olub. İstehsal sahəsi olub. Azərbaycan həmişə öz zərgərləri ilə öndə olub və biz bu gün əgər bizim zərgərlər zəifləyiblər nə isə. Yox, söhbət istehsalatdan gəlir. Hə, kütləvi istehsal. Fərdi şəkildə bəli zərgərlər fəaliyyət göstərir. Əl-qərəz necə deyərlər, görək sürətdə nələrə toxunub, hansı məqamlar vurğulanıb. Gəl baxaq. Xaricdən gətirilən qızıl zinət əşyaları kifayət qədər baha qiymətə satılsa da, müştərilər tərəfindən sevilir və alınır. Lakin son illər zərgərlərin hazırladığı yerli məhsullara nə maraq, nə inam, nə də tələbat var. Hətta alıcılar öz qızıllarını verib, hansısa modeli düzəltdirməkdən belə çəkinirlər. Vətəndaşlarda biraz psixoloji bir durum olaraq, yəni beyinlərində çoxsa yerləşdirir ki, qızılımı verərəm, tərkibi biraz qarışıq olar və yaxud da ki, yəni qızılım çıxara gedər. Hər halda vətəndaşlar bu cür hallar ilə qarşılaşmasalar, onlarda yerli zərgərlərin hazırladığı məhsullara qarşı belə inamsızlıq da yaranmaz. Nəzərə alsaq ki, bu məhsullar daha ucuz başa gəlir. Lakin yenə də əksər müştərilər onlardan imtina edirlər. Satıcılar deyirlər ki, hazırda qızıl bazarında əsas üstünlük xarici mallaradır. Əsasən xaricdən gələn qızıllara tələbat çox böyükdür. Bu son bir neçə ildə mən heç üzləşməmişəm ki, müştərimiz bizdən yerli mal tələb eləsin. Xaricdən gələnlər deyirlər ki, görçü yaxşıdır da gömrüyü keçir eləyir, yaxşı olduğuna görə. Burada hazırlanan ki, burada hazırlanır, bilmirlər necə hazırlanır, nə cür hazırlanır. Ona görə əsasən gəlmə mallara tələbat çoxdur. İqtisadçı ekspert Vüqar Bayramlı deyir ki, vətəndaşlar arasında yerli istehsala inamın olmaması iş adamlarını, sahibkarları bu sahədən yayındırır. Yerli istehsala inamın artırılmasına ehtiyac var. Sahibkarlar ehtiyatlanırlar ki, onların investisiya edərlərsə və kütləvi şəkildə qızıl istehsalına ehtiyac keçirlərsə, onların istehsal etdiklər qızılın satışı ilə bağlı çətinliklər ola bilər. O baxımdan inamın formalaşdırılması, artırılması çox vacibdir. Təşviq edici, xüsusən də güzəştli kreditlər, müəyyən subsidiya həyətə keçirilərsə, sektorun sahibkarlar sözgedən sektora investisiya etməkdə maraqlı olacaqlar. Azərbaycanda bu sahə ilə bağlı kütləvi istehsalın olmaması idxal olunan mallara tələbatı artırır ki, bu da ölkədən valyutanın getməsinə gətirib çıxarır. Hazırda qızılı olan tələbatın 95%-i idxal hesabına ödənilir. Qızıl məmulatları əsasən İtaliya, Türkiyə, Birləşmiş Ərəb Əmirliyi və Rusiyadan gətirilir. Görünür, zərgər dəqiqliyi ifadəsi artıq köhnəlib. Belə olmasaydı, zərgərlərimiz etimaddan düşməzdilər.